balalarını ürəyində qoydum. Günlər, sən də bağışda. Mənə görə öncəsinə söz gələcək. Əmər, sən heç vaxta heç nəyi subut eləyə bilməyəcək. Bağışda mən. Mənim kimi kirlənmiş qadınların bu həyatda yeri yoxdur. Məni bağışlayın. Başqa çarəm yoxdur. Mən bunu eləməliyəm. Sen kimsin? Sana su getirin. Ne oldu sana? Bilmiyorum, korktum. Kızım çok güzel. Yuhuydu, keşti. Soğuk. Keşti. Ne görmüştün ki yukuda? Bilmiyorum. Ama çok pis yuhuydu. Kimseyle beni öldürürdü beni. Yuxuydu, ana. Keçdi, narahat olma. Keçdi, yuxuydu. Ürəyim sıxılır. Dur. Günlər. Bəsdir. Bəsdir, bəyim. Görürsən, hər şey qaydasına düşür. Sən belə eləməyinə, bundan atıq olan deyil. Zannindəki günahı zəyin fıraq. Bax, qarab sən. Saatdan xəbərim var. Belə vaxt adama zəng eləməzdir. Yatdın gəl, sabah zəng eləyərsən. Sən kimsən? Əgər burada mənim yanımdasansa, deməli cənnətdə deyilsin. Yəni, deyirəm, siz kimsiniz? Mən, necə deyərlər o seriallarda, filmlərdə olur, oğlan qızın həyatını xilas eləyir, sonra da qəhrəman olur. Mən də elə o qəhrəmanam. Başa düşmədim. Burada başa düşməməli nə var, qalxırdın özvü atmağa. Mən də gəldim, səni saxladım ki, özvü öldürməyəsin. Çox naq yerə, imkan verərdin, özümü öldürərdim. Yox, qəşəyin qız.
Mənim növbəmdə hələ heç kəs özünü öldürməyib, indən belə də öldürməyəcəm. İndi öldürə bilməsəm də, sonra öldürəcəm. Yaxşı, sonra gedib özünü öldürərsən. İndi danış görüm, niyə göylə uçmaq istəyirdin? Başa düşmədim. Bu da başa düşməməli nə var? Qalxırdın ki, yuxarı, öz vaxtasan aşağı uçasan, aşağı uçandan sonra da deyib bir də yuxarı uçasaydın. Dolamsız məni. Yox, estağfurullah. Sadəcə zarafat eləyirəm də, nə olub? Prosto istəyirəm ki, rahat olasın. Nəysə, mən getsəm yaxşıdır. Hara gedirsən, deyən görüm, ayağın da burxulub. Otur, biraz dincəl, narahat olma. Sən bir çayda süzüm, sən özümü yola salacam, gedəcəksən. Mən heç kim kömək lazım deyim. Yaxşı, get, get. Get də özü öldür. Get öldür özü, sonra da sənin bütün doğmaların, əzizlərin sənin dərdini çəksin. O biri dünyaya da gedəndə, qəşən cəhənnəmdə yandırsınlar sən. Belə şey olar. Onsuz da yaşamağın mənası yoxdur. Xeyr, yaşamağın həmişə mənası var. Hər günün, hər dəqiqənin mənası var. Başa düşürsən, Allahın verdiyi əmanətə xəyanət eləmək olmaz. Böyük günahdır. Hər şeyin bir çarəsi var onsuz. Danış görək, bəlkə bir köməyim deydi sənə. Mən öz dərdimi danışsam, sən öz dərdlərini unudarsan. Hansı birini deyim? Şükür Allah, mənim dərdim yoxdur, həyatımdan razıyam. Sən bir yerdən başla, görək. Onsuz da səhərə qədər vaxtımız var.
Bizim mərkəz Azərbaycanın ən böyük qapalı oyun meydançasıdır. Buradan mövcud atraksiyonların keyfini çıxara biləcək. Sürüşkənlər, böyük batutlar, Spider-Man zonası, divara dırmanma, velosiped zonası və daha nələr-nələr sizi gözləyir. Valideynlər gözləmə zalında bizim kafedən istifadə edə bilər və ya 3 yaşdan böyük olan uşaqları bizim mərkəzdə saxlayıb gedə bilərlər. Mərkəzimizdə ümumi oyun zonasına nəzarət edən animatorlarımız var. İş vaxtı 10:00-dan 22:00-ədək. Ünvan: Gənclik Mall 3-cü mərtəbə, Wonderland Uşaq Əyləncə Mərkəzi. Plastik rekonstruktiv cərrahiyyə mərkəzinin baş həkimi Gülhan Ani Tibb Akademiyasında ixtisaslaşmış tibb üzrə fəlsəfə doktoru Məmmədova yaz plastik rekonstruktiv və bütün növ estetik əməliyyatları icra edir. O cümlədən vətər plastikaları, yanıqdan sonrakı çapıqlar, süd vəzlərinin estetik və rekonstruktiv əməliyyatları, abdominoplastika, üz gərmə, göz qapaqlarının plastikası, liposaksiya, kontrplastika və bu kimi əməliyyatlarla xidmətinizdədir. Əlaqə nömrələri 050-432-38-88 050-652-0065. Görüntülü əlillik verən, heç bir ağrı vermədən 4-cü dərəcəyə çatan onurğa əyilmələri bu gün çox aktual bir problemdir. Erkən yaşda inkişaf edən bədənin tarazlığının pozulması, asimmetriya, çiyin fərqi, beldə yan büküşün dərinləşməsi, gövdənin burulması, yana yıxılma, ayaq qısalığı, qabırğa donqarlığı, çanaq tinlərində fərq yaranmasına diqqət yetirilməzsə, insan bir ömürlük əllə çevrilər. Respublikamızda yeganə klinikadır ki, onurğa əyilmələrini əməliyyatsız, korsetsiz, dərmansız müalicə edir. Yatıb bu deyəsən. Yəqin ac olar. Gəyin bir kişi alım yeməyə. Elə bildim gedmisən. Gedəcəm, amma sağollaşmamış getmək istəmədim. Əşi, çox sağ olub lan, qoy bir qırağa. Get, get bir çörək ye. Mən getsəm yaxşıdır. Hə, nə getsəm yaxşıdır? Mənim kimi oğlan durub gecənin bu vaxtı düşüb maqazinlərin canına. Sən də mənə durub burada deyirsən ki, çörək yemirəm. Gə görüm hələ. Yaxşı, bu qədər əziyyət çəkmisən, bir tikə yeyərəm. Gəl. Hamısı tapılmayan şeylərdir. Götür çörəyi bir, keç. Məsləhəti bana saçqanır. Çörəkdir, saçqadır, koladır, zaddır. Düzdür, stəkan tapa bilməmişəm. Ağızdan içəri yeyib yox. Ha. Ha. Olmadı ki sən. Yenə başlamışsan gecənin bu vaxtı zır zır zırıldamağa. Olanları unutmaq asan deyil. Əşi, olacağı da çarə yoxdur. Həyat davam edin. Həyat mənim üçün bizim. Başladı nə? Elə demə. Allaha acıq gedər axı. Keç çörəyə bir yer. O boyda şey almışam, neyəsən? Sən yaxşı insansan. Qızıl amey qızıl, sən mənlə yaxından tanımırsan. Ay sol, va belə, həmişə gül. Üzün gülsün da. Yoxsa bütün gün ağlayırsan elə. Bunu bölə bilirik mələ. Öldüm. Sabahın xeyir atan. Sabahın xeyir. Çay içirsən. Ha, gətir bir stəkan içim. Əşkarını iç. Sonra gedim ananı kənddən gətirim. Bugün gətirsən? Ha, gətirim də. Yeməyimizi, üst başımızı, nə bilim, həyat bacarını yığışdırmaq adam yoxdur. İki kişi qalmışıq tək başlı ortaqda. Yaxşı. Əşəd, ya sən arvaqdan ötürü darıxmışam, ha? Hə, bəsdir, cici danışmıyım. Mənim arvatdan ötürü darıxan vaxtım çoxdan keçib. Deyirəm ata, nəsə elin oradan bir xəbər çıxmadı. Nə xəbər çıxmalıdır? Nə bilim, valla bu şəkillərdən sonra, yəni, bu şərəfsizliyi dalar boynuna. İnanmıram. Sadəcə utanır. Nə üzlən çıxsın? Üzü qalmayı baxa.
Nə bilim, ki gedim mən Elnurla görüşəm. Yox, yox. Özümüzü yandırarıq. Əvvəl-axır özü gəlib düşəcək ayağımıza. Necə deyərlər, örkən nə qədər uzun olsa da, gəlib doğanaqdan keçəcək. Yaxşı, nə deyirəm, sən deyən olsun. Yaxşı, mən yedim. O şərəfsiz qardaşın evə gəlsə, onu evə buraxma. Eşitdin? Qoy, biraz sürünsün. Yaxşı mı? Yaxşı, narahat olma, sağ salamat. Onun adı gələndə çay da içədim. Yaxşı, sağ salamat. Sağ ol. Başım partlayır. Partlayar da bütün günü içirsən zəhrim ara. Nə mızıldansan yenə dodağın altında. Çay ver deyirə. Özə gətirəm. Deyirəm uşağın ayaqqabısı cırılıb. Bəlkə ayaqqabı alasın? Ayaqqabısı cırılıb, mənə niyə deyirsən? Özün aldı ayaqqabısın. Mən alım. Evdə kişi olanı mən almalıyam. Yetimin atası sənsə, sən də almalısan da. Yetimin atası olmur. Ancaq. Bir də ki, mənim pulum yoxdur, özün çıx. Dilən, neynirsə elə. Məndə yoxdur pul. Mən dilənməliyəm sən kişi olanı evdə. Deməyəcəklər qonşular ki, bunun kişi evdə olanı arvadır, kişi də dilənir. Sən nə abırsız adamsan? Sənin kişi sifəti var. Özün hərdən çapırsan da, mən getdi. Qoxdursan, mən gedim. Yaxşı, sən çay övəyə çıxsın. Çay övəyə çıxsın. Suya qalmasın. Anam, mən gedirəm dərsə. Getmə, nə olar, bir dənə bacıya zəng elə, çox narahatam. Arxayın olum, sonra gedərsən. Ona cavab vermirlər. Yəqin ki, əlində işi var. Mən gedəcəm, onsuz dərsdən çıxıb gedəcəm onlar. Ora gedim, oradan zəng vuracam, danışarsan. Sən Allah, bay yadından çıxmasın ha. Narahat olun. Mamanın gözəl qızı, get. Tamam. Yusif, deyən sən Kamil yoxdur idi, hə? Hə, səhər dedi, işim var. Birazdan gələr. Keç. Əşi, bu həyat baca nə gündədik? Gələn kimi o dəqiqə, həyat baca, qapı baca. Keç içəri, bir yaxşıca dincəl, sabahdan çıxarsan işə. Hə, mütləq gərək çıxam işə. Neçə gündür pasiyentlər zəng eləyir. Biraz özümə əl gəzdirəm, bugün görüm, neynirəm. Ay Yusif, sən indi deyirsən ki, Elnur bu qızdan tamam ayrıldı. Hə, bir-iki günə gələcək evə. Ay Yusif, nə oldu birdən-birə bunlar ayrıldı? Birdən-birə, ya... Bizə nə lazımdır? Əsas olur ki, Elnur o qızdan ayrılsın, gəlsin evə. Bura bax, sən o iş yoldaşının qızının məsələsi hələ qüvvədədir də? Ay Yusif, tələsmə. Qoy Elnur gəlsin, bir danışım, bir söhbət eləyim. Görək nə məsələdir, sonra bu məsələlərə qaydarıq da. Yaxşı, onu özünü səll eləyərsiniz. Yaxşı, mən
sumkanı qoyum gedim. Bir sözüm var mənə. Ay Yusif, kətdə də qaldım, mənə ara sıra zəng elədin. Nə məsələdir? İndi də gedirsən. Gəl axşam sən də bir otur, Elnurla söhbət eləyək. Neçə vaxt evdə deyiləm, görək nə məsələdir bu? O işlərə məni qatma. Ana bala özünüz oturun, məsələni həll edin. Yaxşı? Keç. Bilmirəm sən xəcalətindən necə çıxacaq. Əşi, nə xəcaləti? Xəcalətli düşmənin olsun. Nəysə, heç bir xəcaləti yoxdur. Gedək görək. Nə deyir mənim bu dostum? Arvad, birazdan qayıdıb gələcəm, dolma pişirəsən. Neçə gündə ağzından öldürmüşəm bizi. Elnur, salam, necəsən? Mən də sizə gəlirdim, mama günaya görə narahat idi. Dedim, gəlin, mən də sizi görüm. Axlaqsızın adını çəkməyəmdir. Başa düşmədim, ona sözdür. Başa düşmədim. Bax, başa salaram. Görürsən bunları. Görürsən bunları. Mən işə gedəndə sənin bacın başqasını gətirib. Elnur, danışıqa fikir ver. O günah ola bilməz. Onu eləməz, bunu eləməz, o olmaz, bu olmaz. Şəkildə ki, kimdir? Kimdir günah? Yataqda kimdir? Başqasıdır bu. Yormayım mən, bəs də hamınız üstümə gəlmişsiniz. Elnur! Yusuf
bizim mərkəz Azərbaycanın ən böyük qapalı oyun meydançasıdır. Uşaqlar burada vaxt limiti olmadan mövcud atraksiyonların keyfini çıxara biləcək. Sürüşkənlər, böyük batutlar, Spider-Man zonası, divara dırmanma, velosiped zonası və daha nələr-nələr sizi gözləyir. Valideynlər gözləmə zalında bizim kafedən istifadə edə bilər və ya 3 yaşdan böyük olan uşaqları bizim mərkəzdə saxlayıb gedə bilərlər. Mərkəzimizdə ümumi oyun zonasına nəzarət edən animatorlarımız var. İş vaxtı 10:00-dan 22:00-ədək. Ünvan: Gənclik Mall 3-cü mərtəbə, Wonderland Uşaq Əyləncə Mərkəzi. Plastik rekonstruktiv cərrahiyyə mərkəzinin baş həkimi, Gülhani Tibb Akademiyasında ixtisaslaşmış tibb üzrə fəlsəfə doktoru Məmmədov Ayaz plastik rekonstruktiv və bütün növ estetik əməliyyatları icra edir. O cümlədən bətər plastikaları, yanıqdan sonrakı çapıqlar, süd vəzlərinin estetik və rekonstruktiv əməliyyatları, abdominoplastika, üz gərmə, göz qapaqlarının plastikası, liposaksiya, kontrplastika və bu kimi əməliyyatlarla xidmətinizdədir. Əlaqə nömrələri 050-432-38-88 050-652-0065. Görüntülü əlilliyi verən, heç bir ağrı vermədən 4-cü dərəcəyə çatan onurğa əyilmələri bu gün çox aktual bir problemdir. Erkən yaşda inkişaf edən bədənin tarazlığının pozulması, asimmetriya, çiyin fərqi, beldə yan büküşün dərinləşməsi, gövdənin burulması, yana yıxılma, ayaq qısalığı, qabırğa donqarlığı, çanaq tinlərində fərq yaranmasına diqqət yetirilməzsə, insan bir ömürlüyü əllə çevrilər. Respublikamızda yeganə klinikadır ki, onurğa əyilmələrini əməliyyatsız, korsetsiz, dərmansız müalicə edir. Bu uşaqdan bir xəbər çıxmadı axı. Bəlkə bunu da qəbul edib. Yox, ola bilməz. Bu sakitçilik heç xoşuma gəlmir. Nəsə zibili çıxa bilər. Yaxşısı mən bir neçə günlük Bakıdan gedim. Güya heç nədən xəbərim yoxdur. Yəni bu hadisə olanda mən Bakıda olmamışam. Yaxşı fikirdir. Alo? Kamil, salam, haradasın? Eşit məni, mən işlə bağlı bir neçə günlük gedirəm Qəbəliyə. Yəqin ki, işim biraz uzanacaq. Oldu, sən də evdən müğayət ol. Ha, Elnur da gəlsə, çalış özünü yandırma. Güya heç nədən xəbərin yoxdur. Yaxşı, indi anana da zəng eləyib. Başa salaram. Yaxşı, yaxşı. Mən getdim. Sağ ol.
Elnur. Elnur sən demə, nə olub sənə? Mənə bax. Bacı deyə, mənə bax. Fidandır. Nədir ki? İki gün aydı. Bunu sənə kim göndərir? Elnur, sən nənə. Fərqi nədir ki? Elnur, bax, inandırıcı deyil. Bu 100% montajdır, bax. Bax, bu bizim günaydır. Elnur, bu günay ola bilməz. Qurumadır. Sən xəbərin var, aldadırlar səni. Elnə ola bilməz! Başına dönüm, qaqış. Bir dəqiqə deyəndir, bir dəqiqə qulaq az, dinlə məni. Nə oldu bu dəqiqə sən xəyanət elədi, bu şəkilləri sənə yolladılar. Bir fikir verdi, ağlın başındadır sənin. Günay haradadır? Şəkildəki kimdir? Ay bala, deyirəm ki, qurumadır. Fidan şəkildəki kimdir Fidan? Elnur, deyirəm bu qurumadır. Fidan şəkildə kimdir? Günay. Qaqaş, yaxşıdır. Gəl gedə evə, bizə gedə, başıma dönüm. Belə hara gedirsən sən? Dəli olmuşsa, küçələrə düşmüşsən. Dur, gedirik bizə. Dur, bizə gedirik. Qaqaş, dur, bizə gedirik. Qaqaş, gəl, başıma dönüm. Dur, gəl. Gəl, bizə gedirik. Dur. Sən niyə tez gəldin? Dərsdən tez çıxdım. Sən gedəcəkdin bacıgilə, nə oldu? Getdim, gördüm ki, restorana gedirəm. Mən də onların yollarını eləmək istəmədim. Lap yaxşı, sevindim. Nə yaxşı, Elnur qızımı aparıb restorana. Allah razı olsun ondan. Yaxşı, sən niyə belə bir kefsən? Yo, yorğunam sadəcə. Gedək, onda açsan yəqin. Gedək, yemək yiyim ama qurban. Yo, istəmirəm. Yatacaq, niyə? Biraz yorğunam. Yatacaq, onda ged istirahat elə. Mən də gedim yemək hazırlayım ataya. Mən neynədim? Oy, neynədim? Mən neynədim? Neynədim mən? Sənin əlindir deyə mən də heç nə deyə bilmirəm. Belə əlimdən nəsə gəlmir. Anar, Elnur mənim də dostumuzdur. Onun gədənin qohumlarıdır. O gədən də maşın vurdu, öldürdü. Həkim, kömək eləyin! Zahir! Zahir! Əlini çək! Sən mənə vurursan, hə? Anar, Elnur mənim də dostumuzdur. Elnur, baxa, bir deyirəm. Gədən də maşın vurdu, öldürdü. Sənin əlindir deyə mən də heç nə deyə bilmirəm. Elə əlimdən nəsə gəlmir.